bugün sabah eşitsəz ki, sürücü ilə müştəri arasında hansısa bir qanlı insident baş verib, heç təəccübləməyin. Salam ələküm, bütün kanal 13 sizlərini salamlayıram. Adım Ruslandır, Məhrəmov, taksi sürücüsüyəm. Deməli, Bakı Nəqliyyat Agentliyi, açıram xəbər portallarını oxuyuram, Nazirlər Kabinetinə təklif göndəriblər. İndi o təklifin cavabı gözlənir. Bunların deməli oxuyuram, deməli 27-30 min taksi civarında artısa Bakıda fəaliyyət göstərən taksi var. Bunları deməli 8500 kvadan azaldıb 8500 sürücüyə salmaq istəyirlər. Bəs siz nəzərə almırsınız ki, Bakı Nəqliyyat Agentliyi 27-30 min sürücü 8500-ə salanda yerdə qalan 21500 sürücü neyinə dolanacaq, neyinizə və yeni maşını almaq üçün hardan pul tapacaq o? Necə eləyəcək? Ya bunları niyə nəzərə almırsınız? Siz dayanıb şirkətlərdə qiymətləri qaldırmaqdan sırf taksi sürücülərinin üzərinə düşürsünüz, onların işini daha da qəlizləşdirirsiniz. Bu 21 min taksi sürücüsü işləyə bilməyəndən sonra bir müddət qalacaq belə işləyə bilməyəcək. Gedəcək maşını satacaq. O maşını satandan sonra bir müddət onun pulunu yeyəcək. O pul da qutarandan sonra gedəcək borc xərc, o pulu xərcləyəcək borc xərc. Borc xərci verməyəndən sonra bunun aqibəti hara gedir? Gedib ya oğurluq eləyəcək, ya banditlik eləyəcək. Siz 21 min sürücü ailəsini belə deyək də taksi fəaliyyətində məşğul olub dolandıran sürücüləri siz hara qoydunuz? Siz onlara bəlkə əlində olan maşını əlində deyəcəksiniz, verin bizə. Biz bunun qarşılığında sizə yeni bir elə təzə maşın verəcəyik. Siz bunu da eləmirsiniz. Yəni bunları nəzərə almaq lazımdır. Hələ Bakıda da 30 min sürücü, hələ bu ölkə üzrə götürəndə bəlkə 70 min, 100 minə yaxın taksi sürücüsü var. Bunların aqibəti nə olacaq? Nəqliyyat Nazirliyinin dövründə, Ziya Məmmədovun vaxtında bütün taksiləri ləğv edib, yəni ki, adi maşınları, London taksilərini sırf xidmətə təqdim eləmək istəyir. Aqibəti çıxdı, getdi o da, aqibəti də qaldı belə. Yəni ki, o heç bir sürücüyə bu dəqiqə sərf eləmir. Mən bu kapitalımdır, mən pulumu qoymuşam maşınma və bununla mən ailəmi dolandıram. Mənim çörəyim buradan çıxır, mən sırf taksi ilə dolanıram, mən başqa işim yoxdur. Mən haradasa belə 10 ilə yaxında demək olar ki, taksi fəaliyyətində məşğulam, 35 yaşım var. Belə bir söz də deyəm, yaxşı toxundunuz o mövzuya. 10 il bundan qaba, məsəl üçün, mən elmlər ərazisində dayanaram. Müştəri gəlirdi, tutalım, aeroporta gəlirdi. Müştəri indi danışıqlandır, təbii ki. Deyirdi, neçəyə gəlsən, 20 manata. İndi aşağı yuxarıda olurdu. Müştəri o pulu verirdi. Bugünkü gündə də mən kilometraja həmən vaxtlarda az sürürdüm və kifayət qədər də gəlirim olurdu. Mən hətta deməli sizə göstərəcəm burada. Mənim vöynüm də var, taksi ilə əlaqədar astırmışam hamısını. Yəni ki, qanunlu formada fəaliyyət göstərirdim. Bugünkü gün bir də ona da toxunum. Deməli, Bakı Nəqliyyat Agentliyi sürücülərə deyir fərqlənmə nişanı al. Okey, heç kəs demir ki, qanunsuz fəaliyyət göstərilsin. Dövlətə vergimizi verməliyik. Hər bir vətəndaşın borcudur. Axı, Bakı Nəqliyyat Agentliyi, sən bu qiymət tənzimləməsini həyata keçirməmiş. Sən taksi sürücüsünə deyirsən ki, get mütləqdə, sən fərqlənmə nişanı almalısan. Almasan, bu cərmədir, filandır, nə bilim nədir. Sən bir ilk öncə get o qiymətləri tənzimlə bütün şirkətlərdə. Sonra gəlib məndən fərqlənmə tələb eləyərsən. Və həmən vaxtlarda, məsəl üçün də 10 il bundan qabaq, həm 8 il bundan qabaq, müştəri pulu verirdi. Yəni ki, heç bir problem də olmurdu. Dükəndə də çox sağ ol deyirdi. Bugünkü gün müştərilər var, şirkətlərlə işləyir. Mən əlaqədəyəm də indi bizim qruplarımız var, biz cəmləşmişik qrup halında. Şirkətlə işləyənlər var. Deyir, müştəri də oturur 2 manat, məsəl üçün 60 qəpik yazır. 10 manat verir müştəri. Bu müştəri bunu verir də. Sən bunu niyə şeydir, sürücünün haqqına girib o qiymətə salırsan, heç nəsə qiymətə edirsən. Daha sonra, bu deməli qeyd elədiyim kimi, daha öncə, məsəl üçün 10 il bundan qabaq, 8 il bundan qabaq, aparırdıq 2 dənə, 3 dənə məsəl üçün müştəri. Bugünkü gün şirkətdə 20 dənə müştərini aparırsan, əvvəlki vaxtlarda 2-3 dənə apardığın müştərinin, yəni ki, verdiyi məbləği vermir. O məbləği toplaya bilmirsən. Kilometraj çox sürürsən, maşın təmiz istismar olunur. Yəni ki, maşından da bir sonra əsər əlamət qalmır. Mən, məsəl üçün, o vaxtı mən yağı dəyişirdim, deməli, 7000 kilometrdə. Bu da gedirdi artısa bir 2-3 ayda civarında. Amma bugünkü gün şirkətdə işləyən, deməli, maşının yağı dəyişməsini 20 gün. Maksimum bir ayda həyata keçirir. Bu bir maddi itkidir. Maşının təkəri gedir, o qədər kilometraj sürürsən, maşının təkəri yeyilir, təkəri gedir. O qədər problemlər var ki maşında, bunu saymaqla bitir. Maşın da bu dəqiqə təhlükəsiz formada olmalıdır ki, müştəriyə xidmət göstərirsən. Bu qiymətlərlə, yəni ki, o xidmət göstərilə bilməz. Və bir də ona da əmin edirəm ki, bütün sürücülərdə aqressiya var.
Sırf da aqressiyanın yaranma səbəbi qiymətlərlə əlaqədardır. Şirkətlərdə olan qiymətlərlə. Müştəri əyləşir. Bax, mən keçən səfər bir sınaq üçün belə bir şey elədim. Bir dənə taksi şirkətinin proqramını açdım, onlayn fəaliyyət o xidmət göstərdi. Deməli, müştəri 4 dənə müştəri düşdü. Mən onu zəng elədim, dedi falan yerə gedirəm. Mən də bilirəm ki, bu taksi şirkəti ora nə qədər pul yazır. Dedim xanım, mən ora getmirəm. Bunlar bak, belə deyək də, düzgün qiymətlənmə, yəni ki, aparmırlar. Mən bu qiymətə gedirsəm, gəlim ya yox. Nəsə 4 dənə müştərini belə imtina elədim. Axırda bir dənə müştəri götürdüm. Deməli, Musabekov parkının yanından Ağır Cinayətlər Məhkəməsi tərəfə, Səməd Vurğun küçəsinə. Deməli, 2 manat neçə qəpik idi pul. Məsələ qəpikdən deyil. Mən qəpiklə nə mənə bir şey olandı, nə müştəriyə. Təsəvvür eləyin, pulumu kəsir, 2 manat neçəsə qəpik, nəsə qəpik əskiyi verdi. Deyirəm ki, çağıram, deyirəm, cavan oğlan, deyirəm, qardaş, mənim pulumu kəsirsən. Bunu düşəndə nə mənə çox sağ ol deyirsən ki, hələ bir minnət də eləmirsən ki, indi yoxdur qəpik filan məsməkan. Təsəvvür eləyin, məndə istəyirsən o qızıq yaranır. Axı bunu şirkət bilmir axı mənim pulum kəsildi və yaxud o kəsilən pulu mənim balansıma qaytaracaq. Onu hələ sübut edəcək nə qədər qəpikdir, nə qədər vaxt gedəcək. Müştəriyə etirazımı bildirəm. Müştəri təsəvvürünü az qala məni döysün. Yəni ki, əməlli başlı üstümə hücum çəkir. Mənə sonra deyir ki, qəpiyi başından tökərəm sənin. Sən mənim qəpiyi başıma tökənsən. Sən o pulumu nə var o pulu verərdin də mənim pulumu niyə kəsirsən ki? Ya beləncində aqressiyalar yaranır. Təsəvvürün o mənə aqressiyanı ötürür, mən ona aqressiyanı ötürür. Bu gün sabah eşitsəz ki, yəni belə hallar bəlkə də olmayıb, eşitsəz ki, müştəri ilə, taksi şirkətində işləyən müştəri ilə, sürücü ilə müştəri arasında hansısa bir qanlı insident baş verib, heç təəccübləməyib. Və onun başqa bir səbəbini də axtarmayıb. Səbəbi yalnız qiymətlərdir. Vəssalam, burada başqa bir amil də yoxdur, ola da bilməz.